Hökumətin son 6 ildə qarşısında dayanan ən böyük vəzifə qiymət və inflyasiya artımının qarşısını ala bilməməsidir. Obyektiv iqtisadi mərkəzlərin hesabatları göstərir ki, devalvasiyadan sonra əhalinin gündəlik istehlakında əsas yer tutan 20 adda məhsul, buğda unundan şəkər tozuna, düyüdən qara çaya qədər səbətin dəyəri 68% artıb. Həmin dövrdə əsas kommunal xidmətlər, elektrik enerjisi, təbii qaz və su kanalizasiya xidmətləri, əhalinin xərcləri bu sayədə orta hesabla 80% artıb. Beləliklə, son 6 ildə əhalinin yaşayışı 75%-dən çox bağlaşsa da, orta maaşlar 65% civarında olub. Konkret əhali qrupları içərisində, məsələn, təhsil işçilərinin 2015-ci ildən diaqnostik qiymətləndirmədən sonra ötən 6 ildə orta məktəb müəllimlərinin məvaciblərinin artımı 55% təşkil elədiyi halda real inflyasiya həmin rəqəmlərin sosial effektini xeyli zəiflədib.